Yaşat. Bu kəlmənin şərəf dolu məsuliyyəti vətən mübarizəsinin miqyası qədər böyük və müqəddəsdir. 30 il silinmiş yaşayışsız ərazilərimizin yenidən insan nəfəsi ilə isinməsidir yaşat. O torpaqlara münbitlik Azərbaycan əskəri ilə ayaq basdı. Şuşanın qəfəsdəki xarı bülbülü sən azadsan xitabıyla hürriyyətinə qovuşdu. Yaşayaq deyə həyatını istiqbalımız uğrunda qurban verən qəhrəmanlarımızın xatirəsini və yadigarlarını yaşatmaq bizim üzərimizə düşür. Yaşat həm də vətən mübarisində bilavasitə iştirak edə bilməyən, amma içində bu borcu ödeyərək rahatlıq tapmaq istəyənlərin ünvanıdır. İndi yaşatmaq naminə əbədi səfərbər olan hər bir azərbaycanlı maddiatın hüdudlarına qədər fədakâr davranmağa çalışır. Yaşatmağın ən asan yolu isə şəffaflıqdır siz bu 44 gün müharibə nəticəsində fikirləşənsiz bizim ictimaiyyət bizim insanlar nə qədər aktiv oldular nə qədər yardımçı və köməyçi oldular hər bir cəhətdən hər bir insan vətən müharibəsi üçün əlindən gələni etdi və bu gün də etməyə hazırdır Və mən hesab edirəm ki, xaricdə olan bizə vətəndaşlarımız, bizim diasporamız, bu gün biznes biznes aləmində fəaliyyət göstərən insanlar bu sahədə çox aktiv iştirak etməlidirlər. Yardımçı olmalılar bu insanlara. O cümlədən dövlətimizə, xalqımıza kömək olmalılar. O insanlar ki, vətən uğrunda öz həyatlarını qurban veriblər və şəhid olublar. Onların ailələri və onların e, onların yaşadığı sahədə hər bir insan başa düşməlidir ki, dövlət onların yanındadır. Hər bir vəsait köçürən insan və onun maddi vəsaitinə aslı olmayaraq, onun xüsusi olaraq öz kabineti olacağı, köçürülən vəsaitin hara və necə xərcləndiyi o orada müşahidə edə biləcək. Bax, budur nümunə. Mən hesab edirəm ki, Bəli, bir çox bundan da öncə qeyri-hökumət təşkilatları var ki, onlar xüsusi fondlar yaraddılar, bu bu işləri ixtişaf elətdirlər. Bu da bir təcrübədir. Amma digər də təcrübə var ki, şəffaflıq nümunəsi və keyfiyyət nümunəsi çox əhəmilidir. Mən qeyri-hökumət təşkilatına rəhbərlik etdiyim kimi, hesab edirəm ki, bu çox vacib bir faktorlardır. Şəffaflıq və keyfiyyət və təbii ki, operativlik. Bax, bu 3 istiqamət böyük gündə o Yaşat fondunda öz əksini tapacaqdır. Fondun himayətçi şurasının üzvü xalq artisti Cahangir Novruzov da Yaşat Fondunun xalqa xidmət etmək üçün fürsət olduğunu dedi. Şəhid ailələrinin yanında olmaq sıravi vətəndaşlardan tutmuş hər kəsin vətəndaşlıq borcudur. Bu saat o uşaqların, o rəşadatlı ordunun şəhid vermiş ailələrinin, rəşadatlı ordumuzun yaralılarına heç olmasa mənim uzaqdan da olsa biraz yardımım diyecekse ben özüm koştum etmiş edeceğim, hissetmiş edeceğim. Ne için? Çünkü dıh günün içerisinde ben özümü <laughs> o savaş meydanında olmasını çok istiyordum. Bu muharebe ve Ali Başkomandanımızın müdrik verdiği kararlar Azerbaycan halkının üreyinden tikanlar çıkarttı. Ve Hamız bir hakimiyyətin, bir dövlətin, bir liderin başında çənətləndik. Və verilən hamız, daha doğrusu bütün Azərbaycan xalqı bir əskər oldu. Azərbaycan əskəri Müzaffər Əli başkomandanın rəhbərliyi altında tarix yazdı. Bu tarixi hər gün səhifələmək və hecalamaq isə bizim öhdəmizə düşür. Yaşad sözündəki vuruğunun son hecasında olduğu kimi, Yaşad Hər kəsin özünə verməli olduğu əmirdi.